Değerli zorxanaçılarımız, belə də deyə bilərik, güləşçilərimiz, zorxana bu demək olar ki, elə bir adətdir ki, elə bir ənənəmizin daşıyıcılarının bir nümunəsidir ki, biz böyük zövq aldıq, elə alacağıq da. Mən istərdim təqdim edək idmançılarımızı, buyur. İdmançılarımız Seydağa Şərifzadə, Nihat Salamov, Nihat Quliyev və Rəşad Səfərov. Və təbii ki, bizim böyük məşqçimiz Xəyyam Orucov, biz onu da buradan salamlayırıq. Xəyyam bəy, xoş gəlmişsiniz, gəlin, xəyş edirəm. Buyurun. Sizi təbrik edirik, kollektivinizi təbrik edirik. Gəlin bura, elə zorxanaçılarla, idmançılarla birlikdə, idmançılar da yaxınlaşa bilərlər, gəlin dostlar. Mikrofonumuz da var burada əlavə. Xəyyam bəy, zorxana, bunu biz idman növü kimi, belə deyək, həm idman növü, həm adətimizin, ənənəmizin bir nümunəsi kimi dəyərləndiririk və nə vaxtdan və buna maraq necədir? Bugün daha çox nəyə görürük? Uşaqlar cüdo ilə, sambo ilə, güləş ilə maraq. Zorxanaya necədir maraq? Əvvəla sabahınız xeyir olsun. Təşəkkür edirəm bizi efirə dəvət elədiyiniz üçün. Bildiyiniz kimi zorxana bizim milli idmanımızdır və qədimdən bəri əsgərlərin döyüş hazırlığı üçün istifadə olunub. Sonradan bizim bir Pəhlivanımız Puryayvəli bunu sistemləşdirib bir idman növü şəklində salıb ki, artıq hamı məşğul ola bilsin. Xüsusən də gənclər öz sağlamlığı bunun vasitəsindən qorusunlar. İndiki vaxtda da siz saydığınız o idman növlərinə baxanda bir az gəliş azdır, düzü. İndi studiya vasitəsilə, media vasitəsilə belə göstəriləndə daha onda maraq olur, biraz maraqlanılır. Çağırış edirik ki, gəlin. Sizə təşəkkür edirik ki, işıqlandırırsınız, tanıyırlar, yəni gənclər. Maraqlananlar gəlirlər, müraciət edirlər. Biz İdman Akademiyasının güləş zalında məşq edirik, elə buradan da deyirəm. Amma burada konkret nədir? Bunun özünə məxsusdur. Biz gördüyü, bax, əvvəl bir jüm elədilər, jüm moxşar. Sonra da yəqin ki, indiki dövrdə, onu bahsə dövrdə bilsin də, planka deyirlər. İsimə hərəkəti deyə bilərik də, yoxsa bu formanın nasıl? Bu, içində bir hərəkətlər var ki, elə isimə də adlanır. Bu hərəkət şino hərəkətləridir. Qədimdə elə bir çiyin əzələləri, qolları möhkəmləndirmək üçün bu həmin jümə, indiki dildə jüm hərəkətin oxşar hərəkətlərdən istifadə edilmişsə, ondan başqa daha qəliz hərəkətlər də var. Bunun adı nədir? Göstərilən qədər sadə deyil. Çəkisə özdə onun nə qədər? Alətlər mil alətidir, qılıncın, topuzun qədimdə məşq olub. Məşq ola bilərsiniz. Karatədə bəzi fəndər görürük, əlləri ilə belə zəncirlər edirlər. Bizim dostlar da elə bunu Yəni, deyə bilərdik ki, qədim dövrün, belə deyək də, müasir dövrdə, trinajorlar qədim dövrdə sonu var. Qədimin trinajoru, bəli, əlbəttə. Fitness köhnə, indi bax, indiki fitness, crossfit qədimdə bizim zorxanada olubdur. Bu əzərlərin bərkiməsi üçün? Bəli, xüsusən bilək, qolun arxa əzələsi, üç başda əzələlərin, çiyin əzələlərin möhkəmləyi üçün yaxşı vasitə olub. Biz idmançılarımızla da bir ünsiyyət quraq. Dediyimiz kimi, güləşə, boksa, digər döyüş növlərə maraq göstərərkən, niyə məhz zorxana sizi cəlb elədi, buyurun? Bəli, ilk öncə salamıyorum sizləri. İlk dəfə universitetə qəbul olanda gördüm bir idman növünü, bizim müəllimimiz idi, Xəyyam müəllim. Sonra daha maraqlı gəldi, özüm məşğul olmaq üçün yaxınlaşım Xəyyam müəllimə və məşqlərə qoşuldum. 2 ildir davam edirəm. Hansı universitetdə? İdman Akademiyası. İdman Akademiyası. Çox gözəl, siz buyurun. Mən də idman aktivini səhsil alıram, bu idmandan burada tanışmışam, amma mənim maraqımı cəzb edən bu idmanın qədim idman növünün olduğunu oldu. Yəni, biz onu yaşadırıq da, bu mənə özümə xoşdur. Bu inanıcı görə də buradayıq. Çox gözəl, mən sevinirəm ki, bizim gənclər bu dərəcədə zorxanaya maraq göstərir. Mən də idman akademiyası iş qəbulanda Xəyyam müəllimi gördüm, məşqlərini gördüm və beləliklə maraq başladı və başladım Xəyyam müəllimdə. Bu nadir, belə deyək də, o qədər populyar olmayan idman növünə siz bu qədər həvəs oyadırsınız dostlarda, uşaqlarda, buyurun. Mən də ilk öncə hamınızı salamlayıram, eyni dostlarım dediyi kimi, ilk öncə Xəyyam müəllim universitetdə gördüyü, biz ondan sonra həvəs artdı və 3 ildə davam edirik məşqlərimizə. Maraqlı bilirsiniz nədir Xəyyam müəllim? Baxın, biz indi deyirik ki, uşaqlar, gənclərimiz İdman Akademiyasında oxuyurlar. Amma siz necə düşünürsünüz? Bəlkə məktəblərdə də bir bununla bağlı bir şagirdlərə tanışlıq prosesi olsun, orta məktəblərdə ən azından bir tanışlığı olsun, bir seminarlarımız olub, tanışlıq eləmişik. Yəni, müraciətən olsun məmuniyyət də. Kiçik yaşlardan başlasaq daha... Çox gözəl. Bəs yarışlar varmı bu sahədə? Yarışlarımız var. Bu il... Dünya-Avropa çempionatı gözlənilir. Hətta dünya üzrə. Hə, idmançılarımız gənclərdən ibarət yığma komandadır. Bizim böyüklərdən ibarət yığmamız da var. İnşallah gənclərdən də namizəd olacaq. Yəni, digər ölkələrdə də zorxana idman növünün məşğul olanlar var bu idman növ elədir. Əlbəttə, Beynəlxalq Federasiya yerləşir Tehranda. 80-ə yaxın üzvü var. Avropada bir 20-ə yaxın ölkə çıxış edir yarış olanda. Dünyada da
35-40 ölkə təxminən. Hə. Çox gözəl. Deyəsən Kösə də məşğul olur. Kösə, boşanmaq istəmirsən bu yığmaya sən də. Kösə daha yaraşır bu alətdə. Necə istəyirəm, ürəyimdən deyə ürəyimdən. Onda mən təklif edirəm bizim idmançılar bir neçə daha Zorxana hərəkətlərini nümayiş etsinlər. Tək çıxışları var idmançıların. Buyurun, buyursunlar. Çox gözəl, buyurun. Və sən də qoşul, Kösə bax. Seyf, səngi verin. Çəkilək kənara, biraz rahat olsun. Alət özü səng adlanır. Səng? Səng. Qədim qalxanın məşqidir. Yarışda idmançıya 8 dəqiqə vaxt verilir. 8 dəqiqə ərzində 72 cüt bunu icra eləməlidir. 72? Hə. 12, çəkisi nə qədərdir? 12 ədəd. Çəkisi bunlar 20 kiloqramdır. 20 kiloqram. Gənclər üçün alətdir. Böyüklər üçün 30 kiloqramdır. Bu gənclər olduğu üçün yüngül çəkmək gəlmiş. Başqa nə təklif edə bilərsiniz? Nələrin nümayiş edə bilərsiniz? Buyurun dostlar. Bir də qədim kamanın oxun məşqi olan kəffadə alətidir ki, bununla idmançı məşq edəndə kaman üçün qolları güclü olarmış. Baxaq. İki dəqiqə vaxt verilir idmançıya. İki dəqiqədə 117 cüt elə bilər. 117 cüt? Bu sahədə rekord var mı? Rekord deyil, elə vaxt tamam olsa, yaxud da say tamam olsa saxlayırlar. O elədiyi texnikaya uyğun xal verilir. Sonra nə göstərə bilərlər dostlar? Güləş fəndləri qalır, yoxsa nələr qalır? Pəhlivan güləşi var ki, orada sərbəst güləşi oxşuyur. Yalnız şalvardan da istifadə edir, icra eləmək olur. Nihat, göstərin bir iki fən. Pəhlivan güləşindən. Nihatla seyirsiniz. Görüşəndə idmançılar sinə vurarmış. Görüşürlər bizdə. Görüşürlər, hə. Sanki həmdə birbirlərin gücünü yoxlayırlar o təkdə. Hələ tatami yoxdur. Hələ qalça üzərində bunu nənə-nəvə dədə-baba qaydasında elədi. Sizə uğurlar arzu edirik bütün güləşçilərimizə. Uğurlar arzu edirik. Mənə bilirsə nə maraqlıdır. Xəyam mənim, bilirsiniz siz şəhərdə Novruz bayramı ilə bağlı müxtəlif yarmarkalar keçilir. Bax, bu yarmarkalarda görürsən, belə idman növləri nümayiş olunurmu? Ən azından, bax, bu özü də bir təbliğat xarakteridir. Elə dünən Qala qoruğunda bir yaxşı belə nümayişi bir çıxış göstərdik. Efirə də getdi. Çox gözəl. Çox gözəl. Sevinirik ki, bu yaşadırıq da bayramlarda da xüsusən.